Zəngilan rayonunun Ağalı kəndində 30 il sonra ilk körpə dünyaya gəlib. Bu barədə Ədliyyə Nazirliyinə məlumat verilib. Bildirilib ki, fevralın 15-də anadan olmuş ilk körpə Zeynallı Turan Teymuroğlunun doğumu 22 fevral 2023-cü ildə valideynləri hər hansı quruma getmədən Nazirliyin müasir innovativ mobil əhali tətbiqi üzərindən dövlət qeydiyyatına alınıb. Doğum haqqında elektron şəhadətnamə onların şəxsi kabinetində yerləşdirilməklə təqdim olunub.